Arsenal klubunun danlıq futbolçisi Mesut Özel, Arsenal klubunun Xitaydaki mənfəətlərini gözləb durub, özünü çolpanla birləşməsi və Avropa birləşmə müsabiqəsində oynaşqa tanlamağanlığını ilgir sürgən. Germaniyalik türk futbolçi Mesut Özel 2019-cı ili dekabrda özünün Twitter, Facebook, Instagram qatarlıq taratqula arqılıq uyğurlağı zulüm qılıvatqan Xitay hükümetini və zulümğı sükut qılğan Müslüman dünyasını qatdıq eyibligən idi. Mesut Özel bu bayanatı bilən xalqarada zor qulğulu payda qılğan idi. Aynı çağda Amerika Qışqışlar ministri Mike Pompeo Mesut Özil'nin merdanlıqını təbrikləyən. Bıraq Arsenal klubi dərhal bayanat ilan qılıb, Mesut Özil'nin köz qarışının pəqat özügilə vəkili qılıdğanlıqını, Arsenal futbol klubunun siyasətki arlaşmaydığanlıqını eytib, özünü çətki alıqan. Xitay hökuməti bolsa vəqədən qatxı narazı bulub, Manchester və Arsenal klubi otursidki musabıqını Xitay mərkizi televiziya kanalda tarqıtışını bikar qılıqan. İgilenişçe, Mesut Özil 7 Mart'tan buyan, həbtədə 350 min funt sterlin kirim kırdığan Arsenal'da xizmət qılalmıqan. Mesut Özil aldan hükünü ilan qılgan yazmısı da özü sadıqlıq bilən top oynayan Arsenal klubunun qararının qatıq ümitsizlengen bolsumu, adaletini yaklaştan vazgeçmeydiğanlıqını təkidligən və mən sizge vədi berələymən ki, bu qarar minin idiyemdə heç nəmin özgərtəlməydi. Mən küçümdən yetişcə davamlıq məşiq qılımən. İmkan qədər avazımını qəbihlikə qarışdırış və adaletini yaqlaş üçün şildimən digən. Dünyadaki paxta təminatının sicilliqi və sübütüki kapalətli qılış nişanı bilən qurulğan Tıxımyaxşı Paxtahərkiti namlı xalqaralıq orqan 21. oktyabr günü Xitay hökumətinin Şərqi Türkistandakı məcburi əmgək tüzümü və başqa insan haqları məsələsi səbəbindən rayondakı Paxtaməydanlıri bilən bolğan barlıq əlaqəsini üzgənlikini jakarlıdı. Mezkur organın torbitede berilgen bayanatı da mundaq deyilgen. Xitayning Şərqi Türkistandiki məcburi əmgək və başqa kişilik hüquq dəpsəndikçilikləri rayondaki məşğulat mühitinin muqumluğuna təsir görsətdi. Şuna biz bu rayondaki barlıq meydan fəaliyyətlərimizni dərhal toxtatış qərarını çıxardıq. Şərqi Türkistan bütün dünyanın paxta ehtiyacının 20%-ni qadnaydıqan bulub, kişilik hüquq orqanları rayondaki biyantan iqtidarçılı qıladığan paxtazarlıqla və toqulma şirkətlərinin uyğurla qul əmgəki silindiğin ən asaslıq sahəlikini təkidləb gəlgən. Amerika hükümeti bolsa uyğur ilidiki biyantan və onunda paxta, pəmidor, qatarlıq məhsullarına imbargo ilan qılğandan kən bu moda sahəsini barabara təminli zincirini özgərtib, paxta məhsullarını başqa dövlətlərdən import qılışqa yüzlənməkdə. Xalqara ommaviy axborot vositalari va taratqulardan ma'lum bo'lishicha, bo'libmi 2018 yildan boshlab Xitoyning Sharqiy Turkistonga turkiy musulmon xalqlarga ilib beriyotgan og'ir besim siyosati, Xitoyning tarbiyalash markazi deb atalgan jazo lagerlari masalasi o'tirg'i chiqishga boshlagan edi. Xitoy hukumatining turli besimlardan qutulish amallarini izlab, qo'shni davlat Qozog'istonga har xil yo'llar orqali qochib chiqqanlarning soni borgan sari o'sgan bo'lsa-mu, ammo yaqinqi vaqtlarda mundaq vaqeylar besilish qarab yüzlengen idi. Çünki onlarının panahlıqı Qazaqistan hükümeti tərbidən qubul qılınmay və Xitayğı qaytırıb beriş xəvifi tuğulğan idi. Şu səbəbdən onlarının bəziləri Qazaqistanı taşlab, üçüncü bir dövlətdən panahlıq soraşqa məcbur bolğan. Ənə şu Xitay zulümədən qaşqanla arsıda, işki Qazaq şigiti Qastır Musaxanoli bilən Muraği alımnan mobolğanlıqı inaq. Ula ötken yili 8. oktyabr günü Şərqi Türkistanın Dörübelicen nayiyasından Qazaqistanga qeçip çıqqan. Köp vaqt ötmeyla ula Almada şehirde ötküzülgen axbarat yığınıda özlerinin Xitay çigirasıdan kanunsuz ötüb, Qazaqistanga çıqqanlıqını, Qazaqistan hükümetidin siyasi panahlıq tələb qılıdğanlıqını bildirgen. Yaqında Qazaqistan ommaviy axborot vositalarida Qasir Musaxanoli bilan Murag'i olimga Qazaqistan hükümeti tarafından panahlıq hukuki berilgenliği haqida xabarlar tarqaldı. Aqsaray Dövlət Bexatərlik Məsləhətçisi Robin O'Brien İran və Rusiya bilən birgə Xitay və başqa bir qancı dövlətlərinin 3-cü noyabr ötküzülməkçi bolğan Amerika prezident saylımığa arlaşmaqçı bolıwatqanlığını bayqığanlığını etdi. Fox televiziya proqramında O'Brien Federasiya Təşkiliş İdarəsi Dövlətlik Axbarat İdarəsinin İran bilən Xitayının saylamğa arlaşmaqçı bolıwatqanlığı toğrusidagi bayanatlarını bahaladı.
ئىران بىلەن رۇسىيەنىڭ سايلامغا ئارىلاشماقچى بولغان بىردىنبىر دۆلەت ئەمەسلىكىنى بايان قىلغان روبىت ئوبرىئىن خىتاي ۋە ھازىرچە بىز ئىسمىنى ئاشكارىلىمىغان باشقا بىر قانچە دۆلەت ئارىلىشىشقا ئۇرۇندى. بىز سايلامنى قوغداش ئۈچۈن مۇھىم تەدبىرلەرنى قوللىنىۋاتىمىز دېدى. ئوبرىئىن مۇنداق دېدى: پرېزىدېنت ترامپ رونالد رېيگاندىن بۇيان روسىيەگە ئەڭ قاتتىق پوزىتسىيەدە بولغان پرېزىدېنت بولدى. بىز روسىيەنىڭ تۇيتېر ۋە ئۇنىڭدىن باشقا جايلاردا ساختا ئۇچۇر تارقىتىۋاتقانلىقىنى كۆرىمىز. خىتاي ئۈچۈنمۇ ئەھۋال ئوخشاش. Xitay Tashqi ishlar ministrligi Washington hukumatining Tayvanga qurol sotib berishni tasdiqlaganligiga norozilik bildirib, Amerikani Tayvanga qurol sotish planidan voz kechishga chaqirdi. Xitay yer shari televiziya to'g'ridan xabar qilishicha, Tashqi ishlar ministrligining bayonotchisi Jawlijen tunugun Amerika Tashqi ishlar ministrligining Tayvanga 1 milliard 800 million dollarlik boshqarilgan bomba, raketa sistemasi va radar sistemasini sotishni tasdiqlaganligiga norozilik bildirgan. Jawlijen Xitayning Amerika tarafini planlagan qurol sotishdan voz kechishga va Tayvan bilan bo'lgan harbiy aloqani to'xtatishga chaqirganligini aytgan va Xitayning ahvolining taraqqiyotiga asosan zarur inkas qaytarilganligini ta'kidlagan. Bayonotchi Jawlijen mundaq dedi: "Bu xil harakat Tayvanning mustaqilligini tashabbus qiladigan bo'lgunchiliklarga xato uchur avatidi va Amerika bilan Xitay o'tirsidagi bir Xitay prinsipi va birlashma bayonotiga og'ir xiloflik qiladi."